Bu günləri biz Sumqayıt şəhərində Şəhid Xiyabanında yox şəhidlik zirvəsinə ucalmış Əliyev Aydın Nərmanoğlunun məzarı başındayıq. Elə onun döyüş yoldaşları da buradadır, komandiri buradadır. Komandir zəhmət olmasa özünüzü təqdim edeyim şəhidimiz. Ehtiyatlı olan zabit başlıqdan Mirzəyə Bəruz Yılqursoğlu. Aydının tam komandiri olmuşam. Aydın çox mərt, dürüst, qeyrətli vətən olanlarımızdan biriydi. Torpaqlarımızın azadlığı uğrunda gedən döyüş əməliyyatları zamanı şəhid olmuşdur. Hər bir şəhidimiz, hər bir bu döyüş əməliyyatlarında iştirak edən oğlanlarımız, yiğitlərimiz hərəsi bir qəhrəmandır. Onların içində də Aydın komandir olaraq danışmaq çox çətindir. Bir əsgərin, bir şəhidin məzarı başında danışmaq çox çətindir. Çox istəyərdik ki, Aydın da bu dəqiqə bizim aramızda olardı. Salamat olardı. Bu torpaqlarımızı yağ düşməndən işğal azad eləməkdən ötürü çox tiklər bildik. Çox qeyrətli olanlarımız getdi. Allahdan onların valideynlərinə səbir diləyirəm. Övladlarına can sağlığı arzulayıram. Allah sizi qorusun, Allah sizi var eləsin, nə yaxşı ki siz varsınız, yəni ki sizin hesabınıza biz qələbə çaldıq, yəni ürəklə deyə bilirik ki, Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan əskəri, yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan prezidenti. Var olun.